Hər gün mənim səhifəmə gəlir. O da bilirsiniz nəyədən sonra oldu? Sən kişi deyilsən söhbətimdən sonra oldu. Yəni yavını bilirəm ki, mənim səhifələrimə proqramista pul verib kim eləyir də bağlatdırır. Uşaq deyiləm ki mən. O söhbətdən sonra mənim səhifələrim püskünə qaldı. Pulla elətdirirlər də. Proqramistə verirlər ki, hər dəfə canlansan da vur paketi, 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 vur paketi. Nə düzün dediyinə görə yandırmışam da elə. Başıma nə gəlibsə ona görə gəlib mənim bu günə qədər. Quranamda olsun. Hamı da yaxşı bilir. Prosta canlı da çox şey danışmaq olmuş. Görün bu dıl. Nə lazımdır ay malış, ay uşaq, bığı təzə çıxan, nə dirəşibsən, hə? Nə dirəşibsən? Qancıq. Neyse, gülüm sıfam gəlməz. Gülü dirəşibi. Yerində yerdə gəlim. Qızım rezin birini tapsa çox qəşəngdir. O bursanı mütür.